Bugün sizinlə yay və payız aylarının ən rəngarəng, ən dadlı və pambıq kimi yumşaq yeməyini, əsil ətli əcəb-səndəl hazırlayırıq. İlk öncə 3-4 soğanı halqa-halqa doğrayıb qazanımızın dibinə düzürük. Soğanların üzərinə isə tikə ətlərimizi əlavə edirik. Sümüklü ət bu yeməyin suyuna xüsusi bir ləzzət qatacaq. İndi isə əcəb-səndəlin əsas qəhrəmanlarını sırayla düzürük. Ətin üzərindən badımcanları, bibərləri sıra ilə düzürük. Yeməyin dadını tamamlamaq üçün duz, istiot və o gözəl rəngi verən sarı kökü əlavə edirik. Kartofu və pomidorları da qat-qat yerləşdiririk. Ən sonda üzərinə bol kərə yağı və ətri ilə fərq yaradan təzə cəfəri qoyuruq. Qazanımızın qapağını bağlayıb heç bir damcı su tökmədən tərəvəzlərin öz suyunda vam odda təxminən 2 saat, 2 saat yarım bişməyə qoyuruq. Tərəvəzlərin şirəsi ətə keçib, ətimiz isə ağızda əriyir. Bu möhtəşəm əcəb-səndəl reseptini bəyəndinizsə, videonu bəyənməyi və kanalıma abunə olmayı unutmayın. Nuş olsun.